Demək, dostlar, Aktaun aeroportundayıq. Gəlirik Azərbaycana, qurban olum torpağıma. Burada belə bir problem var. Mən Aktauda çox oxumuşam Qazaxstanda. Amma belə havalarda, soyuq havalarda olmamışam. Deməli, məsələ nədir? Burada heç ara isinmir. Qızmır heç ara. Hər yer soyuqdur. Aeroport buzdur. Hamı pükələnib oturub, hamı çay içir ki, isinsin. Otel qızmır, buzdur. Niyə belə olur? Niyə belədir bura? Bir tikə qar yağdı, hər yeri buz tutdu. Şoklardayım. Boşluqdan eləcə yeyirəm. Jetol.